Son dəqiqə, İrandan Azərbaycana gələn 23 nəfər karantinə alındı. Xəbərə başlamazdan əvvəl videonu like edin, maksimum insan görsün, maksimum insan xəbərdar olsun. İndi isə keçək xəbərə. Səhiyyə Nazirliyi və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin mətbuat xidmətləri birgə məlumat yayıb. Məlumat təsdiqlənib. Nazirlikdən az xəbərə verilən məlumata görə, İran İslam Respublikasının xəstəlik qeydə alınan ərazilərində olan 23 nəfər müayinə məqsədi ilə Cəllabat rayon mərkəzi xəstəxanasına yerləşdirilib. İlkin müayinə zamanı 2 nəfərin hərarəti normadan bir qədər yüksək olub, səhhətlərində ciddi problem aşkarlanmayıb. Həkim müşahidələri karantin müddəti bitənə qədər davam edəcək. Onların əksəriyyəti İrana ziyarətə gedənlərdir, deyə məlumatda qeyd olunub. Hətta bununla bağlı Səhiyyə Nazirliyi ölkə vətəndaşlarından məsələyə həssas yanaşılmasını tələb edib. Videonu maksimum şəkildə like edək ki, çox insan görsün və diqqətli olsunlar. Həmçinin paylaş düyməsini basıb xəbəri digər dostlarınıza göndərə bilərsiniz ki, agah olsunlar. Ona görə də videonu maksimum şəkildə like edək ki, çox insan görsün. Fikirlərinizi aşağıda kommentlərdə bildirin. Ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olun.